mizahi bugün sizlərə bir yerdə. Qaqaşa, Qaqaşın kanalında Qaqaşa bir şaka elədi. Çox şeytani bir planım var. Qaqaşa YouTube-dakı bütün videoları sileyim deyəcəm. Əsəbləşdik. Ola bizim davaz açaları. Şey, davaz açan dostu da döyüləcək onu bilsin. Yəni, tapdan qararaq. Hə, davaz açaq. Sonra biraz mübarisiz alıyayımdan sonra deyəcəm ki, videoyu açaq. Kameracı da deyənacaq. Diyanacaq burada, burada belə telefonu belə tutacaq və qaqaş görünəcək, mən də həyat dostulda oturmuş olacam. Çağıracaq qaqaşı elə belə, deyəcəm ki, belə belə. Elə, elə, bu videoya baba tipinə like istəyir. Baba like deyəcək, 1-2 like gələcək, demək gələcək, 2 like gələcək. Davay, video keçək. Dostlar, 10 səmanı döyərdim, başa düşürsünüz, özüm döyərdim. Gəl! Eləmə, bu eləmə ağırıq. Eləmə. Döyərdim. Nəyəsə, dostlar, bu videoya... Qatıram. Ben indi qatıq elə. Qatıq elə! Tontik yumurta. Əvə? Tontik yumurta. Görünür. Tontik sənsən. Sən pontik bir yumurtasan. Tontik, pontik, pontik, hapıcık. Asan elədir. Yan, zahit. Zahit deyəm. Dürəkçiyəm, hələ belə oğlanda. Hə, biz də bildik. Allah bilək. Nə düşürsən? Qasalıqına. Məni. Davə eləmiyəm, onu da döyüləsən. Hə, deməli, dostlar. Gələcək videolarda sağlaşmaq üçün deyək. İntiqam eləyəcəm, intiqam eləyəcəm. Eləyə bilməyəcək, qoxdur çünki. Görünür. Az 5-6 gün buradasın. Anan üçün, hə, 5-6 gün. Hə, nəsə, salamat qanınla köməliniz olsun. Allah nəvələriniz oldu, nəvələriniz oldu. Sağ olun və bay bay.